Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Nikos Ayağaya kimi tanınan blogger Nicat Şakirlinin cinayet işi üzrə məhkəmənin hazırlıq iclası keçirilir. Reportla istinadən xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Samir Əliyevin sədrliyi ilə keçirilən prosesə jurnalistlər buraxılmayıb. Məhkəmə iclası qapalı olduğundan hər hansı bir məlumat əldə etmək mümkün olmayıb. Xatırladaq ki, məhkəmə proseslərinin hazırlıq iclası və son hökm hissəsi ictimaiyyət üçün açıq keçirilməlidir. Bu da media nümayəndələrinin etirazına səbəb olub. Hazırlıq iclası davam edir.